Salam, hər vaxtınız xeyirli olsun inşallah. Hər birinizin günü gözəl, bərəkətli və uğurlu keçsin. Artıq bu kanalımda paylaşdığım 3-cü vlogdur və hər birinizə göstərdiyiniz dəstəyə görə ürəkdən təşəkkür edirəm. Bugün isə həyatımızda yeni bir səhifə açırıq. Bəli, yeni kirayə evimizə köçürük. Yəqin ki, çoxunuz niyə köçürsünüz arxı, əvvəlki eviniz də çox gözəl idi deyəcəksiniz. Doğrudan da o evi çox sevdik və orada özümüzü rahat hiss edirdik. Sadəcə işlərimiz və gündəlik gedib gəlməyimizə çox uzaq olduğu üçün məcbur qalıb yeni evə köçmək qərarı verdik. Amma bir şeyi bütün səmiyyətimlə demək istəyirəm ki, əvvəlki vloglarımda da qeyd etdiyim kimi ailədə sevgi, hörmət və anlayış varsa yaşadığınız evin böyük və ya kiçik olmasının heç bir fərqi yoxdur. Çünki o evi ev edən bahalı əşyalar və gözəl divarlar deyil. O evin içindəki ailə sevgisidir. Mənim üçün ən böyük xoşbəxtlik də elə məhz budur. Beləliklə köç günümüz başladı. İlk işimiz köhnə evi təmizləmək oldu. Qaynanama da ayrıca təşəkkür edirəm ki, çox sağ olsun. Hər işdə mənə dəstək oldu və birlikdə bütün təmizlik işlərini gördük. Təmizlik prosesinin hamısını çəkmədim, çünki video çox uzun olardı və sizi yormaq istəmədim. Ona görə də yalnız əsas hissələri də sizinlə paylaşdım. Əşyalarımız çox olduğu üçün onları 2 mərhələli daşımalı olduq. Bir maşın əşyamızı dünən göndərdik, digərini isə bugün yola saldıq. Biz isə demək olar ki, əşyasız şəkildə yeni evə getdik. Köhnə evdən çıxarkən hər yeri sərgi ilə təmizlədik. Çünki bizdən sonra da burada başqa bir ailə yaşayacaq. Necə ki, köçdüyümüz evi əvvəlki sakinləri bizə tərtəmiz təhvil vermişdilər. Biz də eyni qaydada təmiz və sərgili şəkildə təhvil vermək istədik. Təmizlik bitəndə artıq hamımız çox yorulmuşduq. Üstəlik səhərdən heç nə yeməmişdik. Bütün qab-qacağımız və əşyalarımız da artıq yeni evə göndərilmişdi. Amma balaca qızım ac saxlamaq olmazdı. Ona görə də yaxınlıqdakı marketə gedib onun üçün ən sevdiyi şirin bulkalardan aldım. Yazıq o qədər acmışdı ki, mən hələ çatmamış artıq 3 dənəsinin paketini açmışdı. Bu an bizi həm güldürdü, həm də çox kövrəltdi. Videonun sonunda isə köhnə evimizin son görüntülərini və ətrafında sizinlə paylaşdım. Daha sonra maşınımız gəldi və artıq yeni evimizə yollandıq. Yeni evimizdə sizə göstərəcəyim təbii ki, ilk gündən hər yer qutular və əşyalarla dolu olduğu üçün biraz qarışıq görünəcək. Amma yenə də bacardığım qədər sizə hər yeri göstərəcəyim. Əgər bu videonu bəyənib mənə dəstək olsanız və baxış sayısı yüksək olursa, növbəti vlogda yeni evimizin tam turunu, bütün otaqları və yerləşmə prosesimizi ətraflı şəkildə sizinlə paylaşacağım. İnşallah ki, 4-cü vlogda yenidən görüşərək. Videonu bəyənməyi, fikirlərinizi şərhlərdə yazmağı və kanala abunə olmağı unutmayın. Dəstəyiniz mənim üçün çox dəyərlidir. Hər birinizə xoş seyirlər. Allah hər kəsə huzurlu, sevgi dolu və isti bir ev nəsib etsin inşallah.